Növbəti situasiya sualını izahı, ikinci situasiyamızı oxuyaq. Qoşu dövlət kəsarəftə yerləşən və Kür dağarası tekton zonası adiam bura əlvaləyi, Böyük Qafqazın calımında dağarası vadidə yerləşir. Azərbaycanlardan başqa avarlar, udin, saxur, gürcü və sərək millətlərinin də yaşadığı bu ərazi qərzəkli meyvətli üzlüyə istisnaçmışdır. Situasiyamıza gedə keçid edəyik. Sözü gedən, eee, relief vaadinin səthindəki çüğündlərin əsas hissəsinin aid olduğu era və dövrü qeyd edək. Sözü gedən relief vaadidirikdə biz ə, burada söhbət qalıq əricə ərazisindən getdiyini bilməliyik. Qalıq əricə çökəlikdə yerləşdiyinə və çökəlik ərazimizdə Azərbaycanın əsasən Kainozo yaşlı çöküklər üstünə təkidir və biz burada artıqsa Kainozo erasına qeyd etməliyik ilk olaraq. Və eyni zamanda Kainozo erasının dövrünü soruşur bizdən və bizdə əsas dan da çox çökgelliklərdə kanize erasının 4-cü dövrlü çöklükləri dağca üstünlük təşkil edir və biz eyni zamanda bura 4-cü dövr və ya antropogen dövrdə buna qeyd etsək, yerə doğru bəlkə kimi qeyd etmiş, olarıq, yəni burada ə, bizdən era istəyirsə era olaraq kanize erası, dövr istədiyinə görə eyni zamanda da 4-cü dövr və ya antropogen dövrünü qeyd etsək, doğru bəlkə sayılmış olacaq ə sualınız üçün izah etdi Coğrafiya müəllimi Asif Əliyev